Əgər mənim ciyərimin biri götürülübsə, mən necə sağlamam? Qabırğamı sındırıb arxadan ciyərimi götürüblər. Onu nə müalicə olunum mən? 10 ildən çoxdur mən pensiya alıram. İkinci qrup əlilliyi olan Gülağa Əsgərova bu dəfə əlillik dərəcəsi verilməyib. Əlilliyi olan şəxslər dünən Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Xidmətinin qarşısına toplaşıblar. Şikayətçilər deyirlər ki, ağır xəstəlikdən əziyyət çəksələr də bu dəfəki yoxlanışda onlara əlilliyin təyin olunmasından imtina verilib. Ekspertizanın qarşısında saatlarla dayansalar da vətəndaşları heç kim qəbul etməyib. Mühafizəçilər deyib ki, COVID-19 pandemiyasına görə vətəndaşların qəbul saatı azaldılıb. Onlar yalnız səhər saat 9-dan 11-ə qədər şikayətlərini çatdırmağa gələ bilərlər. Xəstəliyin ağırlıq dərəcəsinə görə əlilliyin müəyyənləşdirilməsi bir neçə ildən bir Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Xidmətində yoxlanılır. Yoxlama əlilliyin müəyyən olunması meyarları barədə Nazirlər Kabinetinin qərarı əsasında aparılır. Qurum Əmlak və Əhalinin Sosial Müdafiə Nazirliyinin tabeliyində işləyir. Əlilliyin verilməməsi şikayətçilərə aylıq 130 manatlıq pensiyadan da məhrum edib. Onlar problem həll olunana qədər işsiz və təqaüdsüz necə yaşayacaqlarını bilmirlər.